Kərim Kərimov 2 iyul 1971-ci ildə Şərli rayonunun Qarasənli kəndində anadan olmuşdur. Orta məktəbi bitirdikdən sonra Tumenə getmiş, komandir məktəbinə daxil olmuşdur. Azərbaycan ağır günlərini yaşamağa başladığı vaxt Kərim Azərbaycanlı gəncləri toplayaraq vətənə qayıtmağı, Qarabağa getməyi təklif edir. Beləliklə 15 nəfər kursatla birlikdə vətənə qayıdırlar. Biləcərdə təlim keçdikdən sonra Goranboya yollanırlar. İlk gündən cəbhədə Tumenindən gələn zabit kimi tanınan Kərim bütün tapşırıqları itkisiz yerinə yetirə bilirdi. 1992-ci il 5 may tarixində Kəlim quldurlar yuvası Talış təpəsinə qalxır. Qızğın döyüşdə 40 erməni qulduru məhv edilir. 1992-ci il 6 may tarixində düşmən güclü əks hücuma keçir. Onlar mühasirəyə düşürlər. Kərim avtomatını döyüşçü dostuna verib qumbaratanla bir döyüş maşını vurur. Kərim ikinci atəş açmaq istəyəndə yaralanır. Əsir düşməmək üçün odlu siqnal fişəngini sinəsinə sıxır. Erməni işğalçıları onun və dostlarının cəsədlərini götürüb aradan çıxırlar. 12 iyul 1992-ci ildə kəndləri ermənilərdən təmizləmək üçün yeni hücumlar başlayır. Kərimin atası və əmisi də döyüşlərdə iştirak etməyə başlayırlar. 16 yıl döyüşçülərimizin tutduğu iki erməni əsir Kərimin ferma yaxınlığında basdırıldığını deyir. Onun cəsədi aşkar edildikdən sonra Naxçıvana yola salınır. 5 may 1992-ci il Goranboy cəbhəsində qəhrəmancasına həlak olmuş Kərim 17 iyul 1992-ci il tarixində doğma kəndi Qarasənlidə torpağa tapşırılır. Allah rəhmət eləsin. Amin.